Uşaqlar evində böyüyən sentyabrın 12-sində ermənilərin Azərbaycan-Ermənistan sərhədində törətdiyi geniş miqyaslı təxribat nəticəsində şəhid olan Gizir Səbuhi Əhmədovun dünən dekabrın 21-də doğum günü olub. Paylaşımları ilə daim diqqət çəkən, xeyirxahlıq və vətənpərvərliyi ilə tanınan fitness məşqçisi Kamil Zeynalı Səbuhi Əhmədovun qəbrini onun qardaşı Sənan Əhmədovla birlikdə ziyarət edib. Özünün Instagram səhifəsində foto paylaşan idmançı bu sözləri yazıb. Cənnətdəki ilk mövludun mübarək Səbuhi. Allah şəhidlərimizə rəhmət eləsin. Səbuhi. Yürüyü bir yerdə.